Yeni Azərbaycan Partiyası Neftçilər Rayon Təşkilatının video formatda 10-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAT Neftçilər Rayon Təşkilatının sədri əvəzi Cavad Mirzayev bildirib ki, rayon təşkilatının fəaliyyəti əsasən partiyanın sosial bazasının daha da möhkəmləndirilməsindən, ideya siyasi təbliğat işinin gücləndirilməsindən, partiyanın məram və məqsədlərinin rayon ərazisində daha da geniş yayılmasına nail olmaqdan, partiya üzvlərinin mütəşəkkilliyinin artırılmasından, işin forma və metodlarının daim təkmilləşdirilməsindən, təşkilatın fəaliyyətinin mühüm təminatı kimi onun maddi texniki bazasının möhkəmləndirilməsindən ibarət olub. Ceyhun Mirzayev qeyd edib ki, YAP Neftçilər Rayon Təşkilatının 58 ərazi ilk partiya təşkilatının sıralarında 4981 nəfər üzv var. Onlardan 2162 nəfəri gənclər, 2460 nəfəri qadınlardır. Hesabat dövründə 565 nəfər partiya rayon təşkilatının sıralarına qəbul olunub ki, onlardan 468 nəfəri qadınlar, 268 nəfəri gənclərdir. Sonra YAP Neftçilər Rayon Təşkilatının nəzarət təftiş qrupunun üzvü Cəlal Rəsulov hesabat məruzəsi ilə çıxış edib. Müzakirələr zamanı Neftçilər Rayon İcra Hakimiyyətinin başçısı Mirhəsən Seyidov, YAP Neftçilər Rayon Təşkilatının sədri müavini Şəfəq Balaşova, Rayon Təşkilatı Gənclər Birliyinin sədri Ülvi Fərzəliyev, Rayon Təşkilatının şura üzvü Ruhangiz Nəcəfova, Ərazi İlk Partiya Təşkilatının sədri, Neftçilər Rayon Təhsil Şöbəsinin müdiri Vüqar Dadaşov çıxış edərək rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyətinə münasibət bildiriblər. Konfransda çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəz Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, 1993-cü ildə xalqın təkidi tələbi ilə Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra inkişaf, tərəqqi yoluna çıxan Azərbaycan möhtəşəm uğurları ilə dünyanın diqqət mərkəzindədir. Partiyamızın sədri cənab İlham Əliyev prezident kimi fəaliyyətə başladığı gündən Azərbaycanın daha da qüdrətli dövlətə çevrilməsi üçün Ulu Öndər Heydər Əliyev siyasi kursunun davam etdirilməsinin vacibliyini önə çəkərək son 18 ildə bu vədini əməli ilə təsdiqlədi. Bugün Azərbaycan qalib ölkə kimi regionun gələcək inkişafı ilə bağlı prioritetləri müəyyənləşdirən güclü dövlət olaraq bölgənin sabitliyinin qarantı rolunu oynayır. Qeyd edək ki, YAP Neftçilər Rayon Təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.